Efirdə Telegraf.com'un 15.00'a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Prezident yeni icra başçısı təyin etdi. Putin müharibəni ən qısa vaxtda bitirmək istəyir. Laçın şəhərindən yan keçən avtomobil yolu hazırdır. İran prezidenti Paşinyanla danışdı. Ukraynadan Kırım'da xüsusi əməliyyat. Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Orxan Çingizoğlu Mürsəlov Kədəbəy rayon icra hakimiyyətinin başçısı təyin edilib. Telegraf.com xəbər verir ki, bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Vladimir Putinin ətrafı indi Ukraynadakı müharibəni uğurlu nəticə ilə necə bitirmək və bununla da sudan quru çıxmaq haqda düşünür. Bunu Rusiyalı müxalif siyasətçi Gennadi Gudkov deyib. Onun sözlərinə görə, Kreml əvvəlcədən düşünülmüş və planlaşdırılmış müharibənin uğursuzluqla nəticələndiyini anlayır və indi ağrılı və gərgin şəkildə bundan çıxış yolu axtarır. Amma hələ də tapmayıblar. Çox ümid edirlər və bir möcüzəyə inanırlar ki, hansısa atom elektrik stansiyasını məhv etməklə hədələsə, Ukrayna təcili şəkildə onlarla danışıqlar masasına oturacaq. Əslində bu ümitsizlikdir. Gudkov vurğulayıb. Siyasətçinin fikrincə, Putin Rusiya üçün bir sıra problemlərə görə müharibənin dayandırılmasının zəruriliyini anlayır. Xüsusən də iqtisadi inkişaf və dünya birliyi ilə dialoq praktiki olaraq dayanıb. Hər şey qar kimi üst-üstə yığılır. Buna görə də müharibəni tez bir zamanda bitirmək istəyirlər. Gudkov əlavə edib. Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları ərazisində dövlətimizin başçısının tapşırığı ilə icra olunan mühüm yol infrastrukturu layihələrindən biri də Laçın şəhərinə daxil olmadan yeni avtomobil yolunun tikintisidir. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən aparılan tikinti işləri artıq yekunlaşıb. Avtomobil yolunun tikintisi zamanı 7,3 milyon kubmetr həcmində qazma tökmə işləri, 1,3 milyon kubmetr həcmində qaya parklatma işləri yerinə yetirilib, yeni yol yatağı və yol əsası inşa edilib. Çətin reliyefə malik olan ərazidən keçən yol boyunca layihəyə uyğun müxtəlif süni qurğuların tikintisi də icra olunub. Belə ki, zəruri yerlərdə beton küvetlər tikilib, 17 yerdə müxtəlif diametrli dairəvi su ötürücü boru, 36 yerdə müxtəlif diametrli plastik boru quraşdırılıb, uzunluğu 149,5 metr, eni 13,5 metr təşkil edən 4 aşırımlı avtomobil körpüsü inşa edilib. İran üçün regionda geosiyasi dəyişikliklər qəbul edilməzdir. Tehran sülh və sabitliyin təmin edilməsi, eləcə də Qafqaz regionunun böyüməsi və inkişafı üçün bütün imkanlarından istifadə etməyə hazırdır. Bunu İran Prezidenti İbrahim Rəisi Ermənistan Başnaziri Nikol Paşinyanla telefon danışığı zamanı deyib. Son vaxtlar regionda vəziyyətin gərginləşməsindən danışan rəisi, üçtərəfli bəyanatın müddəalarına əməl olunmasının zəruriliyini bildirib. İran Prezidenti hesab edir ki, qalan məsələlərin dialoq və diplomatiya yolu ilə həlli, Qafqazda rahatlıq və təhlükəsizlik yaratmaq üçün ən yaxşı yoldur. Rəisi iki ölkə arasındakı münasibətləri tarixi və dərin adlandıraraq, İran və Tehran arasında davamlı iqtisadi əməkdaşlıq səviyyəsinin artırılmasının vacibliyini vurğulayıb. Rusiya ordusunun işğal altında olan Kırımdakı aviabazasına uğurlu hücumda oradakı Ukrayna agentlərinin rolu ola bilər. Bunu Ukrayna Xarici Kəşfiyyat Xidmətinin keçmiş rəisi ordu generalı Mikola Malonuş deyib. Kəşfiyyat xidmətlərimiz tərəfindən xüsusi əməliyyatın keçirilməsi mümkündür. Biz bilavasitə bu obyektdə olan, orada xidmət edən və ya bilərəkdən göndərilən şəxslərdən istifadə edə bilərdik, general bildirib. Onun sözlərinə görə, aviabazaya hücumun ciddi hərbi siyasi əhəmiyyəti olacaq. Stat. Bunu həm Ukraynada, həm də dünyada hadisəyə reaksiyalar göstərir. Bu, hərbçilərin əhval ruhiyyəsini yüksəldir. Bu deməkdir ki, artıq Kırım ərazisində hərəkət edə bilərik. Təbii ki, bu Rusiya establishmentinə, hərbçilərə və mülki əhaliyə çox böyük zərbədir. Hücumdan sonra çaxnaşma müşahidə olunur. Kırımdan axın başlayıb. Bu Rusiya və onun silahlı qüvvələrinin nüfuzunu sarsıdır. Bu göstərir ki, Rusiya üçün hər yerdən təhlükə var. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.